Salam aleyküm, mən Xahid Bayev Şahri Mırza. Özüm Ürgəncdən, mən yaşım 19'da. Mən yaşlıqam danışı, kompüter, aşırı özərə çox qızıqam. Mən doğrusu ağamını, ümumiyyətlə kompüterə barədir. Şu ağamınkindən görüb, chat botları da oynayıb görüb, mənə şundan qızıqam. Gələcəkdə mənim şu yaxşı proqramist olub, vazini angliskidən IELTS dayalanmıb mən. Mənim şu IELTS alıb durub, çet dövlətlərə getib durub, sayt boyca çempionatda qatlaşdırıb, mənim şu saytımı birinci oran alıb çıxacaq hərəkət etəmən. Dəngəsəlikni İngiliz üçün indi birinci oçurda telefonla toxtatış gərək, çünki mənim şu köp telefon oynarədim, şu oyunlarla oynayıb, şu toxtatıb, keyin oxşa görülməyəndən keyin mənim anlanıb alıb, pat kurslara barıb başladım, az yine matematiya, angliskidən pat kursa baramam. Dəngəsəlikni İngiliz üçün özlərinizdə bir nəsə bilən bən tətinlə. Farkı yox, nə olsam iş qılıb bir kar oturmaqla. Mən əsasən özümdən bələnd, özümdən köp bilədim, adamların dəvrəsində bolça hərəkət etməklə özüm ustazlarım, hər dəmiş ödə yürüb, iş qılıb, şunu adamlar bir öyrənirlə sizlərə köp nərsəni bilədim olsun, sizlərə bir nəsələni örgətib, yol arxını görsədim olsun. İndi özüm azı boş vaxt tapışan clean bot tutdu, simboliyə xazı, B-də 3 sətdən dərs ötəmən kimya var, B-də kompüterdə örgənin dərsəm 4-5 sət yazaman doğrusu. İnsan özü birinci oçırtda özünün sağlıqına etibarı verişə gərək, etibar qaraçış gərək, nəsəsə sağlıqımız, baylıqımız. Yəni, ailəmizə etibar, köprak qaraçışımız gərək, şu ətibürgən nərsəmizə, oxşumuza, həm nərsə etibar qaraçışımız gərək. Vaxtını uğurluydu onun nərsələdən doğrusu uzaq görünürlə, aynıqsa TikTok, Instagram, Telegram, dım çox vaxtını aladı. Həmçin, coraların, ad çəkmən, doğrusu sizlərin arka atartadı onun coralarını. Aslan, məsələn, uzaqraq görünürlə, işləb oturan vaxtı sizlərin telefonu çakırıb, ey, yürüm, nin, klub abaramızın da təmizliydi onun coralardan. Yox, ətinlə, onun nin coralarını.